vaxtınız xeyir dəyərli izləyicilər. Axşam olan xəbərlərlə studiyada Ülviyə Əliyeva. Rustavi şəhərinin beynəlxalq avtoparkında görüş keçirilib. Bu görüş İdman Naziri Tariyel Xeçikaşvili ilə şəhər meri David Cikiya, şəhər soveti idarəsinin üzvü David Mağlakelidze ilə qubernatorun əvəzləyici Kaxabeya Kuçaşvili arasında keçirilmişdir. Görüşdə həmçinin beynəlxalq avtoparkın sahibləri və avtofederasiya üzvləri də iştirak etmişlər. Rustavi şəhər sovetinin qərarı ilə 29 martdan etibarən motosport üçün verilən vergilər endirilmişdir. Vergilərdən gələn orta illik gəlir 0,1% təşkil edir. Bu, 2022-ci ilin 1 yanvarına dək davam edəcək. Məqsəd şəhərimizdə motosport idman növünü inkişaf etdirməkdir. Burada artıq beynəlxalq tələblərə cavab verəcək karting şose yolunun tikilişi də sona çatmışdır. Rəsmi olaraq bu yolun açılışı may ayında həyata keçiriləcək. Qeyd etmək lazımdır ki, biznes sektorunun hakimiyyət ilə əməkdaşlığı idmanın inkişafı üçün çox əlverişlidir. Mən bir daha Şota Afxazavaya təşəkkürümü bildirmək istəyirəm ona görə ki, bu tədbirlərə bir çox sərmayələr yatırmışdır. İdman Nazirinin bu idman növünün inkişafı üçün veriləcək vergilərin aşağı salınması da müsbət qarşılanır. Vergilərdən gələn gəlirlər hesabına bu idman növünün daha da inkişaf etdirəcəyi. Bundan başqa, burada beynəlxalq turnirlərin keçirə biləcəyi karting şose yolu da salınmışdır. Rustavi şəhərinin beynəlxalq avtoparkı regionun ən böyük idman kompleksidir. Mən ümid edirəm ki, gələcəkdə şəhərimizdə bir çox beynəlxalq turnirlər keçiriləcək. Sokar Qaz kampaniyası şəhər abunəçilərin evində yoxlamalar aparıb. Xronik olaraq işin necə getdiyini maraqlandıq. Kampaniyanın menecerinin dediyinə görə 7.785 abunəçi yoxlanılıb. Hələ yoxlanılmamış 15.367 mənzil var. 7.582 mənzildə qızdırıcılar düzgün quraşdırılmayıb. Kampaniyadan bizə bildirmişlər ki, yoxlanışlar hələ davam edəcək. Bu il fevral-mart aylarında bəzi mənzillərdə sızmalar olmuşdur. Dəm qazından boğulmaların sayı onlarladır. Rustavi şəhəri 10 saylı uşaq bağçasının binası söküləcək. Onun yerində yeni bağça tikiləcək. Şəhər merinin dediyinə görə, bu haqda artıq elektrotenderlərə bildirilmişdir. Bağçanın sökülməsi qərarı ona görə verilmişdir ki, onu bərpa etmək mümkünsüzdür. Yeni bağçada 6 yeni qrup açılacaq. Layihəni həyata keçirmək üçün mərkəzi idarə etmə vəsaiti transfer şəkildə köçürmüşdür. Artıq 2 ildir ki, 10 saylı uşaq bağçası körpələrin üzünə bağlıdır. Bağçanın bağlanmasının səbəbi binanın yararsız vəziyyəti olub. Yunan-Roma döyüşü üzrə 3-cü Respublika turnirində şəhər idmançılarımız yaxşı nəticələr göstərmişlər. Birinci yeri Avtandir Şermandini və Anzor Qolubiyani tutmuşdur. Qolubiyani həmçinin Federasiya Prezidenti adına kubokda təqdim olunmuşdur. İkinci yerləri isə Nukri Urşadzi, Nika Karkusaşvili, Daşa Zvarşişvili və Davir Babilodzi qazanmışdır. Rustavi idmançıları 2 birinci yer, 4 ikinci yer tutmuşdur. Çempionat 2002-2003-cü illərdə anadan olmuş idmançılar arasında keçirilmişdir. Mən 4 görüş keçirdim və rəqiblərimə qalib gəlib birinci yeri qazandım. Bundan başqa məni çempionatın ən yaxşı idmançısı adlandırdılar və Federasiya Prezidenti adına kuboku təqdim etdilər. Mən buna çox sevinirəm. Ümid edirəm ki, uğurlarım gələcəkdə də davam edəcək. Yeni həftənin ilk günü görüşmək ümidi ilə salamat qalın.